Zahar Bey, yaxın 10 ildə Avropada geniş vüsat alan bu separatizm hərəkatı Fransadan da yan keçmiş. Biz bunu görə bilirik. Ölkə daxilində müxtəlif istiqamətlərdə, Korsikada bir çox istiqamətdə müstəqillik hərəkatı mövcuddur və bunun fonunda bu günlərdə elə qeyd etdiyimiz kimi Korsika adasında baş verən ixtişaşları danışırıq. Artıq dünyanın manşet mövzularından birinə çevrilib deyə bilərik. Seçki ərəfəsində hakimiyyətə qarşı yönələn bu ixtişaşlar prosesi necə təsir edəcək? Sizcə indiki halda bu məsələnin yenidən qabarmasının səbəbi nədir? Bilirsiniz, çox yaxşı sualdır, amma ancaq indi Korsika vəziyyəti deyil, biz Ukraynada indi baş verən münaqişə və bütün dünya təhlükəsizlik prosesi indi hamının göz qabağındadır. Ekspertlər deyir, mən də bunu deyirəm ki, ölkələrin daimi ərazi bütövlüyü və müstəqliyi absolut prinsip daşımalıdır. Və indi biz bütün bu 90'ların, yəni BMT-nin, ATT-in indi son illərdən bilirsiniz ki, bazı ölkələr istəyib, hansı ölkələrə, hansı aksiyalar keçirdib İraqda və filanda, Təhlükəsizlik Şurasının veto məsələsi. Bunlar hamısı və sonra da Krım adasının, yarım adasının tutulması və Donbasda deməli vəziyyət, bunlar hamısı gətirib ki, indi çox sual verilir, necə eləyək? Yəni mən sizə xatırlayıram ki, Emmanuel Macron istəyib bu deməli qarşına alsın bu müharibənin, gedib Moskvaya və Moskvada mətbuat konfransına çıxanda birinci sual onu deyib ki, bəs biz istəyirik ki, ərazi bütövlüyü qorusun, biz istəyirik ki, bu deməli absolut prinsip daşısın. Amma halbuki çox illər mən indi keçmiş Dağlıq Qarabağ münaqişəsini gətirmək istəyirəm. Bilirsiniz, çox vaxtlar mən öz cavanlığımda Xalq Qəzetinin xüsusi müxbiri olanda Fransız diplomatları mənə deyirdi ki, defakto olmuş ölkədir, yəni dövlətdir o qondarma Dağlıq Qarabağ Respublikası. Yəni bu çox böyük belə bir problemdir. İndi ancaq Korsikanı yox, indi götürək. Bilirsiniz ki, Kataloniyada problem, yəni o ölkələr hansından ki, bunun başına gəlib, onlar buna gələ hansı yaxşı dərk etsinlər. İndi bugün də bilirsiniz ki, Korsikada düzdür. İndi bu, indi kadrlar göstərirsiniz, belə bir kütləvi şəkildə ictimai asayişin pozulması İvan Kolunanın qətlə yetirilməsi cəhdidir. İvan Kolunana kimdir indi bizim eşitləcim də bilsin. O 98-ci 3 nəfərdən ibarət Korsika millətçiklərin, separatçıların komandosu yerdə olan oğlu olan Claude Rignac prefekt, yəni dövlətin icra hakimiyyəti elə bil ki, onu qətlə yetiriblər və çox vaxtda onları 4-5 il onları axtarıblar. 2003-cü ildə o tutulub və sonra ömürlü hökm deməli cəzası ilə cəzalandırılıb və o vaxtdan indi o türmədədir. İndi məsələ ondadır ki, görürsünüz ki, Korsikada bunlar baş verir və çox sual məncə vermək lazımdır. Fransada indi siyasətçilər, indi eşidər, amma yenə də gələ onlar özünə, yəni qərbdə hamısı sual versin. Necə olur ki, belə siparatçılar, indi biz Korsikada təzə deyil, 1919-cu ildən bəri bu proseslər baş verib, amma 1976-cı ildən o terrorist hərəkatı, bilirsiniz ki, onların silahları vardır, onlar mətbuat konfransları maskalarına verdilər. Amma Fransa dövləti onları hamısını yavaş-yavaş repressiya eləyib, yavaş-yavaş yığışdırıb. İndi yerdə qalan siyasətçilər Korsikada, onlar deyirlər, separatçılar demirlər, deyirlər ki, millətçilər. Amma onların Fransaya qarşı deməli, istəkləri başqa cürədir. Onlar istəyirlər Korsika dili, yerli dil məktəblərdə öyrənilsin, istəyirlər çünki çox vəsaitlər ayrılsın və onlar çox belə iqtisadi, deməli, suallardır. Amma halbuki, baxın, deməli, prefekti dövlət icra hakimiyyətinin başçısını öldürən bir adam, illərdir türmədə yatan adam, onun qətlə yetirilməsinin cəhdi çoxdur, düzdür, çox sual var. O türmədə olan deməli qulluqçulara, qoruculara Fransanın deməli ədalət nazirliyi, amma yenə də belə bir hadisə, indi o adam indi komadadır, bilmir yaşayacaq, yaşamayacaq, amma bu hamısını yandırır. İndi görürsünüz, neçə gündür keçmir və Fransanın daxili işlər nazirliyi nə deyir? İndi düzdür, seçkilər kampaniyasıdır ayın 10-unda və 24-ündə və onlar nə deyir? İndi deyir ki, gəlin sizə avtonomiya verir. Heç kim başa düşmür. Nədir bu avtonomiya? Necə olacaq bu avtonomiya? Və çox indi, çox suallar indi bir gündə televiziyada kimi dindirirlər, kimi soruşurlar, heç kim başa düşmür. Nə deməkdir bu avtonomiya? Çünki Fransa unitar dövlətdir. Fransa konstitusiyasına bunlar hamısı yazılıb. 1991-ci ildə Korsika dili ifadəsini konstitusiya məhkəməsini deməli, öz qərarı ilə qadağan eləyib və bütün bu suallar indi durur. Yəni, nə deməkdir? Çünki bilirsiniz, Fransanın indi ümumiyyətlə götürək ki, Fransanın keçmiş müstəmləkələr var
Və biz onlara deyirik başqa dəniz departamentlər vəsailə. Onların arasında fərq çox asandır. Çünki başqa dəniz departamentlər elə bir ki, Fransa departamentidir, elə bir ki, eyni qanunlardır. Amma sahələr onların avtonomisi daha çoxdur. Və orada çox böyük iqtisadi problemlər var. Yəni Fransa o vaxtları De Gaulle, General De Gaulle'un vaxtında heç istəmirdi onların müstəqilliyi vermək. Amma onlar indi dövlət xəzinəsində o qədər zərər gətirir, o qədər xərc gətirir ki, çox suallar, çox vaxtlar suallar verir. Gəlir o başqa dəniz keçmiş müstəmləkələri ölkədən xaricdə. Korsika tamam başqa. Korsika Fransa departamentidir, Fransanın yanındadır və çox böyük suallar gətirir. Aydındır. Qeyd etdiyiniz kimi bir çox suallar var ki, hələ bunun özü Fransa daxilində cavablandırılmayan suallardır. Təşəkkür edirik sizə Zaur bəy. Minnətdarıq Fransada son vəziyyəti bizə çatdırdığınız üçün.